Burası Şanghay. Avtomobil sergisi yeridir. Şanghay metrosunun 11. xəttindən Şanghay Avtomobil Expo stansiyasından gəlirsən. Sən bura çıxırsan. Ondan sonra da uzun bir yol gəlirsən, bu sərgi yerinə gəlib çatırsan. Kitay markası da herhalde. Hongi de nedeni. Böyle bir tane maşın. Çok səlikəli kalıp. Daha doğrusu rezervasiyeli bile. Bu Volkswagen'di. Santana 2010-cu ildə taksilər çoxları demək olar ki Santana idi. Şanxayın köhnə avtomobilləri. Şanxay maşını. Bilmirəm indi istisna olunur yoxsa yox. Herhalde maraqlanan olsa internette tapa bilər. Peykan'a da oxşayır İran maşını. Bu fiyatlı 126'da 88. il. Oy. Volga. Volga da burada var. M21. Bu da Şanghay'dı. Yetmiş beşinci ilin Beijing maşını. BJ212. Bilisi oxşur. Bizim UAZ kimi bildiğimiz GAZ 69. Bu aralığı Discovery olar. Ha, Land Rover. Austin 22. ilin maşınıdır. Əlli səkkizinci ilin Jaguarı. Mark 8. Belə bir dənə sərgi salonudur. Çox belə gözəl. Austin 36. ilin 10-cu buraxılış. Britaniyanın maşınıdır. Yeddinci ilin maşını, 1907-ci ilin maşını. Ford, S modeli. Məşhur Ford'un S modeli. Cadillac, Model M. Bu Amerikanın Oldsmobile. İndi bilmirəm bu istisna olunur yoxsa yox. Rulu da maraqlı bir rulu var. Siqnaldakı maraqlı bir siqnaldır. Oldsmobile. 4-cü il. O vaxtda turbo 8-larından Oldsmobile maşının şəkilləri çıxardı.
39. yılın Mercedes'i. Buferler ne var? Maralı bir tane bufer tipi var. Bu da herhalde sürübiler bunu atansa. Çok maralı velese bitti. Çok maralı olur bunu sürme. Ne fark eder? ...1890. yılın karetası. Demolar süper vəziyyətdə qaldı. Buradakılar demolar... ...süvenirlərdir. Gəl biz gedək. Qədimlə. Burada qədim avtomobillər. 21-ci ilin Rolls Royce-ı. Bəh, bəh, bəh. ilin Renault-ı. 40 CV markası. Sağlam ol, başı yəsən. Buradakı nə markadır? Gəl bu yana gəl. ...1906 Stanley. Stanley Motor Corporation Amer. ABŞ istehsalı. Bunu bilmirəm. Birinci bədə işləyirəm. Hanhart. Yalan deyərsə olar. Bu da bir dənə karetadır. 1890-cı ilə aid. Kim mən? Berlində deyəsən istəsə olunur. Berlin. Luxury. Le Zebre. Fransız maşını. ...70. ilin velosipedi. 60. ilin... ...Xin... ...Fu... ...maskleti. Bu da ki hansıdır? Oxuyabilmədim. Səhv oxuyaram. Kitay maskletidir. Urala daha çox oxşayır. Keçək bura. Şanxay avtomobili. Bu nəsə tanınmış maşın olmalıdır. Çünki reklamda bu şəkilin maşının şəkili vardı. Mustang GT 66. il. Honda. Maserati. Ferrari'ye daha çok şey burada. Morris, Mini Cooper. Biz bu maşını Mr. Bean'in maşını kimi tanıyırız.
Mazda. Hoppa, bu çok maralı maşındı. Qabaqdan minirsən, qabaqdan düşürsən. BMW'dir. Səhv eləmirəmsə. Odur. Datsun Nissan firmasındır. 70-ci il maşındır. Xanım da təmizləyir maşını. MG 65-ci il. İngiltərədən coming from deyilən İngiltərədən gətiriblər bunu. MGB belə gedir markası. Boy, qəşəng var. Nə maşındır bu? Messer Smith. Altdan Almanya maşınına oxşur. Maşın da demək olmaz buna. Motosiklet kimi. Belə Sovet motosiklet kimi. Bu nə idi? 63-cü NSU sport maşını. 59-cu ilin Ferrarisi. GT Coupe 250 PF. Aston Martin 61-ci il. Mercedes-Benz 61-ci. 67-ci ilin Jaguar-ı E-Type. 54-cü ilin Chevrolet Corvette. Burada bəzi informasiyalar da var. Nəsə bu maraqlı maşına oxşanır. Oxşayır. Ha, bu ilk. Special. Qabağı o vaxtı bitər olub. Belə forması biraz. Chrysler 300 si. Packard. Jaguar 51-ci ilin. Otuz altıncı ilin Horch. Alman maşınıdır. Alman brendidir. Bu aslında Audi'nin logosu var üstünde. Ford. Qırx səkizinci ilin Chrysler'i. Aha, nəsə maraqlı bir şey var burada. Taxtadandır burası. Səbəbini bir şey yazarlar burada, sonra oxuyarlar. Auburn Amerika maşını. Super Charger Auburn. Cadillac. Bu da Cadillac'da. 56-cı ilin Lincoln'u. Lux Circa.
Buick Supermodel 56S 41.